Hazırda iyunun 1-idir və saat 12:45 radələridir. Biz hazırlaşırıq ki, birazdan saat 14:00-da Təhsil Nazirliyinə olacaq müraciətimizlə bağlı Nazirliyin binasının qabağına gedək. Bakı Dövlət Universitetinin tələbəsi Rüstəm İsmailbəyli Facebookda Tələbə Tələbə adlı səhifədə ödənişi ləğv et, imtihanları ləğv et adlı event təşkil edir. Onun məqsədi karantinlə bağlı olaraq tələbələrdən ödəniş tələb edilməməsi və imtihanların ləğvi idi. Rüstəm deyir ki, karantin dövründə maaşların gecikməsi, ixtisarlar, kirayə haqları və digər xərclərdə heç bir güzəştin olmaması təhsil haqlarının ödənilməsini mümkünsüz edir. Biz bugün bura gəlmişik ki, saat 14:00-da Təhsil Nazirliyinin önündə tələbələrlə toplaşacaq və Təhsil Nazirliyindən keçirilməyən dərslərə görə ikinci semestrin imtihanlarının və ödənişlərinin ləğv olunmasını tələb edəcəyik. Bundan bağlı sözlü və yazılı formada müraciət bildirəcəyik Təhsil Nazirliyinə. Polis müdaxilə edərək onların sərbəst toplaşma azadlığını məhdudlaşdırmağa çalışır. Bir müddət sonra isə tələbələr Təhsil Nazirliyinə dəvət edilir və onların tələblərinin dinləniləcəyi bildirilir. Təxminən 20 dəqiqəlik görüşdən sonra Rüstəm İsmailbəyli ilə birlikdə 5 fəal polislər və mülki geyimli şəxslər tərəfindən saxlanılaraq 18-ci polis bölməsinə aparılır. Təxminən 2 saat sonra onlardan 2 nəfər Allahverdi Həsanov və Qiyas İbrahimov 200 manat, 3 nəfər Vüqar Mirzəbəy, Rahim Əhmədov və İlham Əhmədov 100 manat cərimə olunaraq sərbəst buraxılır. Mən ola tələbələr səslənirəm ki, onlar versinlər dəstəklərini Rüstəmə. Eventin təşkilatçısı Rüstəm İsmailbəyli isə Nərmanov rayon məhkəməsinin qərarı ilə 15 sutka inzibati həbs edilir. O, 211 karantin rejimi qaydalarını pozma və 535.1 polisin qanuni əmrinə tabi olmamaq maddələri ilə ittiham edilir. Deməli, biz karantin qaydalarını pozmaq adı ilə həbs olmamaq üçün maska taxacaq və hamıya maska paylayacaq. Sosial məsafəni mümkün olan ən yüksək səviyyədə qorumağa çalışacaq. Gender aktivisti Yunara Mehdiyeva tələbə tələbi cinayət deyil plakatını qaldıraraq Təhsil Nazirliyi qarşısında oturaq aksiya keçirir. O, Rüstəm İsmailbəylinin həbsinin qanunsuz olmasına etiraz edərək onun azad edilməsini tələb edir. Tələblərini tam haqlı hesab edirəm və Nazirliyin elədiyi şey isə böyük bir tərbiyəsizlik idi ki, onlara qulaq asmadılar. Polis fəalın plakatını cırır və zorla əraziyən uzaqlaşdırmağa çalışır. Hadisəni işıqlandıran jurnalistlərə qarşı zor tətbiq edilir. Hara aparırsınız? Geçin, hara aparırsınız? Geç. Mənə telefonu qaytar! Telefonu qaytar! Telefonu qaytar! Önə bas başından! Nazirliyin qarşısında aksiya keçirən Gülnara Mehdiyeva, ona dəstək olmaq üçün gələn fəal Rəbiyə Məmmədova və aksiyanı işıqlandıran jurnalist Nərgiz Absalamova polis zorakılığı ilə həbs edilir. Onlar 18-ci polis bölməsinə gətirilir. Təxminən 2 saatdan sonra fəallar və jurnalist sərbəst buraxılır. Bölmədə nə qədər formalı, formasız hamı gəlib bizlə söhbət eləməyə, öz təxəyyürləricə bizi maarifləndirməyə çalışdılar. Rüstəm İsmailbəylinin həbs olunması Təhsil Nazirliyinin müraciət üçün çağrıldığı Təhsil Nazirliyinin içində olub. Mən bütün tələbələrdən Rüstəm İsmailbəylinin müdafiəsinə qalxmağı çağırış edirəm. Rüstəm İsmailbəyli dəyərdir, biz Rüstəm İsmailbəylini böyük qorumalıyıq. Ümid edirik ki, hər şey yaxşı olacaq. Əgər siz bu videoya baxırsınızsa, mən çox uzaqlardım.